məsələn, gedək Ali Məhkəməyə müraciət edək ki, yəni bu saxtalıqlara son qoysun. Bütün hakimlərin yaxın ki, sədri Ali Məhkəmədir, Ali Cənab Prinsandır. Gedək bir xahişimizi çatdıraq ki, heç olmasa aşağılardakı səhvləri yuxarı ali orqanlarda düzəltsinlər. Qərarımız olur ki, yalnız ümidimizi bağlayırıq Ali Məhkəmələrə. Bizə kömək yalnız Ali Məhkəmədə olur. Çünki aşağı istisnalar da bütün saxtalıqlar baş verib, saxta şahidlər, saxta istintaqlar, saxta ittihamlar buna son qoymalıdır. Nəhayət ki, artıq buna Azərbaycanda son qoymalıdır. Bütün ədalətsizliklərin başında hakimlər durur. Hakimlər düzgün qərar versələr, Azərbaycanda belə ədalətsizlik olmaz. Bütün hakimlər, saxta ittiham verən hakimlər ən azından cəzalandırıb işdən azad olunmalıdır ki, digərlərinə dərs olsun. Saxtakar hakimlərə işdən azadlıq azad olmalıdır, cinayət işi açılmalıdır ki, Azərbaycanda qayda qanun yaransın. Yok. Çok orada değil ya. Değil de. Ablet. Tamam.